Bismillahirrahmanirrahim. Salam değerli izleyiciler, her birinize Allah'ın salamı ve rahmeti üzerinize olsun. Bugünkü dersimiz, bugünkü danışacağımız mövzu namazın vacibatlarındandır. Hansı şeyler namazda vacibdir? Birinci, namaz kılarken niyet vacibdir ki niyet olunmalıdır. Her hansı bir namaz kılmak için niyet vacibdir. İkincisi, kıyam deyirlər, yani ayağı üstə durmaq, namazı ayağı üstə durub kılmaq vacibdir her bir insan için. Tabii ki, biz sonraki dərslərimizdə bunlar barəsində geniş şəkildə izah verəcəyik. Ama yadda qalan olarak biz qısa-qısa istəyirik ki, bunları sizə çatdıraq. Bir insan tabii ki, ayağı üstə dura bilmirsə, oturan yerdə və yaxud da uzanan yerdə və yaxud da işarələrlə namaz qıla bilər. Üçüncüsü, təkbiratül ihram, yəni Allahu Ekber demək, niyyət etdikdən dərhal sonra Allahu Ekber demək vacibdir. Dördüncüsü, ruku, rukuya getmək və təbii ki, rukunun özünün zikirləri var demək. Beşincisi, səcdələr, yəni iki səcdə olmalıdır. Əgər bir səcdə olarsa, ruku namazın vacibatlarından olmaz. Namaz hətta batil olmuş olar. Ona görə mütləqdir ki, iki səcdə etməliyik. Altıncısı, qiraət. Yəni, namazda oxunan sözlər, kəlamlar vacibdir ki, oxunsun. Yedincisi, zikir. Zikirlərin deyilməyi namazda vacibdir. Və səkizinci, təşəhhüd. Yəni artıq namazın sonunda təşəhhüd demək. Dokuzuncusu salam, yəni namazda təşəhhüddən sonra salamları vermək. Və onuncusu tərtib, yəni düzənli şəkildə namazı başlamaq və bitirmək. Və onbirincisi məvalat, yəni art və art. Yəni məvalat dedikdə namazların qaydaları, yəni hərəkətləri hansından sonra hansı gəlir, bunları mütləq şəkildə artbaat etmək vacibdir. Əgər yer dəyişikliyi eləsək, o halda namazımız batil olmuş olar. Rəbbimiz hər birimizin qıldığımız namazları qəbul etsin və bizləri ona ibadət və itaat edən bəndələrdən qərar versin. Hər birinizə təşəkkür edirik. Bir daha sağ olun, gələn görüşlərə dək. Allah!